Naxçıvanda gənc oftalmoloqların müasir oftalmologiyanın son nailiyyətləri və problemləri mövzusunda 12-ci beynəlxalq elmi praktik konfransı keçirilib. Muxtar Respublikanın Səhiyyə Naziri Niyazi Novruzov səhiyyənin, o cümlədən oftalmologiyanın inkişafı sahəsində görülən işlərdən bəhs edib. Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin direktoru Elmar Qasımov konfransın məqsədinin gənc oftalmoloqların bilik və bacarıqlarını nümayiş etdirmək, oftalmologiya sahəsində əldə olunan son nailiyyətləri, yeni müayinə və müalicə metodlarını müzakirə etmək və yüksək ixtisaslı mütəxəssislərin təcrübələrini yararlanmaqdan ibarət olduğunu bildirib. Azərbaycan, Türkiyə və Rusiya oftalmoloqlarının qatıldığı forumda müxtəlif mövzular üzrə məruzələr dinlənilib, müzakirələr aparılıb. Konfransda həmçinin Milli Oftalmologiya Mərkəzinin fəaliyyətindən bəhs edən film də nümayiş etdirilib.